Eğer Tofiq Yağubloğlu'nun başına bir şey gelse, İlham Əliyev buna göre cevap vereceksen. Müsavat Partiyasının üzvü Tofiq Yağubloğlu martın 22-sində Facebook profilində ona qarşı təxribat ola biləcəyi barədə məlumat paylaşır. Eyni zamanda qızı Nigar Həzinin də paylaşdığı posta bildirilir ki, 8-ci kilometr bazarı yaxınlığında Tofiq Yağubloğlunun dayanmış halda olan maşını qəsdən vurulub və maşındakılar ona hücum edib. Nizami rayon polis idarəsində Cinayət Məcəlləsinin 221.3-cü xuliqanlıq maddəsi ilə cinayət işi başlanır. Elxan Cəbrayılov və həyat yoldaşı Cavahir Cəbrayılova Tofiq Yağubloğlunun onlara hücum etdiyini, yumruq və vintaçanla zərbə vurduğunu iddia edir. Nizami rayon məhkəməsinin qərarı ilə Tofiq Yağubloğlu barəsində 3 aylıq həbs qətimkan tədbiri seçilir və o 3 aylıq istintaq təcrizxanasına göndərilir. Həbs qətimkan tədbiri qərarından sonra Amnesty International Hüquq Müdafiə Təşkilatı, Avropa Şurasının İnsan Haqları üzrə komissarı Dünya Miyatoviç və Aşbağın Azərbaycan üzrə həmməruzəçiləri bu barədə bəyanat yayır. Onlar siyasətçinin dərhal azadlığa buraxılmasını tələb edir. Tofiq Yağubloğlunun mobil telefonu əlindən alındığından onun Facebook profili ələ keçirilir və paylaşımları silinir. Nigar Həzi bildirir ki, atası həbs olunandan bəri onun telefonu müstəntiq Ramil Əliyevdədir. Tofiq Yağubloğlu barədə həm həbs qətimkan tədbirinin seçilməsi qərarından verilən apellyasiya şikayəti, həm də ev dustaqlığına buraxılması ilə bağlı qaldırılan vəsatət təmin edilmir. Siyasətçinin ev dustaqlığına buraxılması barədə vəsatətin təmin olunmaması ilə bağlı verilən apellyasiya şikayəti də təmin olunmur. Tofiq Yağubloğlu barədə həbs qətimkan tədbiri daha 2 ay uzadılır. Qərar Nizami rayon məhkəməsində Rauf Əhmədovun sədrliyi ilə keçirilən iclasda qəbul olunur. Bu qərardan verilən apellyasiya şikayətini isə iyunun 24-də baxılır və məhkəmə həmin qərarı qüvvədə saxlayır. 24 iyuldan etibarən Tofiq Yağubloğlunun təqsirləndirilən şəxs qismində cəlb edildiyi cinayət işi ilə bağlı məhkəmə prosesi başlayır. Nizami rayon məhkəməsində hakim Nəriman Mehdiyevin sədrliyi ilə keçirilən ilk iclas avqustun 5-nə təxirə salınır. Avqustun 5-dən 28-nə qədər Tofiq Yağubloğlunun ümumilikdə 8 məhkəmə prosesi başlayır. Bu iclaslarda cinayət işi ilə bağlı şahidlər dindirilir. Siyasətçinin 1 sentyabrda Nizami rayon məhkəməsindən növbəti məhkəmə prosesi keçirilir. Bu prosesdə prokuror Tofiq Yağubloğlunun cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə 4 il 6 ay müddətinə azadlıqdan məhrum edilməsini tələb edir. Növbəti gün hökm oxunacağı gözlənsə də iclas sentyabrın 3-nə təxirə salınır. Tofiq Yağubloğlu həmin gündən etibarən barəsində açılan cinayət işinə və məhkəməyə etiraz olaraq aclıq aksiyasına başlayır. Hakim Nəriman Mehdiyevin qərarı ilə Tofiq Yağubloğlu 4 il 3 ay müddətinə azadlıqdan məhrum edilir və həbs müddətini ciddi rejimli cəza çəkmə müəssisəsində keçirməsi barədə hökm oxunur. Hökm oxunandan sonra Human Rights Watch, Amnesty International və Freedom House hüquq müdafiə təşkilatları, ABŞ, İngiltərə və Fransanın Azərbaycandakı səfirlikləri, Avropa Şurasının İnsan Haqları üzrə komissarı Dünya Miyatoviç, AŞB məruzəçiləri bununla bağlı bəyanat yayır və siyasi fəal barədə çıxarılan hökmü pisləyir. Bu tarixdən etibarən Tofiq Yağubloğluya dəstək məqsədi ilə həm ölkədə, həm də xaricdə aclıq aksiyaları başlayır. Azərbaycandakı aksiya Müsavat Partiyasının qərargahında keçirilir və indiyə qədər 4 nəfər bu aksiyaya qoşulub. Digəri isə Berlində keçirilir və aksiyanın təşəbbüskarı jurnalist Əfqan Muxtarlıdır.